mən hörücülər, bax, bax, budur. Yenə maddi mədəniyyət nümunələri, bax, bax, məhzəri, həmizləri, yerlərdir. Baxıram. Bu suda, az-az qalıb, qarqı suyu. Keçmiş gələcəkdə xoş gördük sizi. Biz keçmiş gələcək verilişi Türkiyə televiziyasında hər cümə günü saat 20:10-da, təkrarı isə hər şənbə günü 15:05-də hörmətli tamaşaçılar sizin görüşünüzə gəlir. Yenə yurdumuzun səfalı yuşalarından biriyik. Şair yaxşı deyir ki, ürək yorulanda, qan darxanda. Dədə baba dağlar yaxşı ki varmış müəllim. Ona görə siz də sağ olun ki gəlibsiniz, ziyarət edirsiniz. Doğrudan da yaxşı ki bu dədə baba dağlarımız var imiş. Var imiş ki Darxanda salam elək. Darxanda heç olmasa dağların görüşünə gəlirik. İndi üzü dağlara yol alırıq. Burada da bu bizim bu Əsrik dərəsinin, Quşu dərəsinin çox adlı, gözəl bulağından biri də Teymur bulağıdır. Teymur bulağıdır. Bu Teymur bulağını vaxtı ilə Sovet hökumətinin o kəsə-kəs vaxtında bizim Çataq kəndi orta məktəbində, bizim Mədət müəllimin məktəbində Vəli, kitabxanaçı Vəli var idi. O mərhum oğlu onun o ordu sıralarında həlak olmuşdu. Onun xatirəsinə o meşənin dərinliklərindən dədə-baba bulağı, o ziyarətçiyə həsrət qalan o bulağı gətirdi yol qırağına və yaxşı elədi də gətirdi və bu bulağın savabından böyük savab yoxdur və görürsünüz, çox qısa və burada dayanmağımız çox qısa bir vaxtdır. Bu qısa bir vaxt ərzində ziyarətçilər maşallah burada bir hor dincəlir, su götürür və bulaq tapmaq, onu abadlaşdırmaq və gələcək nəslə yadigar qoymaqdan böyük savab yoxdur. Və buranın da aurası, haləsi elədir ki, çox gözəl bir mənzərə, bax o muncuqlunun, qoşanın o qayaların, qeyradi qayalardır. Orada da vaxtı ilə deyilməyə görə elə pələng olub, ondan sonra qaplan olub, bəbir olub. Üzümüz dağlara gedək tarixi vətən torpaqlarımıza, ya Allah. Səfərimiz davam edir bizim dağ bölgəmizə. Gəldik. İndiki Çeşməli inzibati ərazi dairəsinə çıxdıq. Bu arxamda gördüyünüz Çeşməli inzibati ərazi dairəsidir. Tarixi adı isə bunun Çirkinlidir. Və Çirkin tayfaları da Azərbaycan xalqının etnogenezində rolu olan tayfalardır. Vaxtı ilə indi bunu bir cür səslənməsi, bir cür qulağa gəldiyinə görə kimlərinsə təhlifindən bu dəyişdilər adı. Dəyişdilər, ancaq Türk dünyasında, Anadoluda xüsusən bu Çirkin kəndləri, köyləri güney və batı, doğu və batı şəklində yerləşib və burada da, həmən qaydada da, bax, güney Çirkin, güney belə deyək, indiki Çeşməli və qarşıda bu dağdan o yanda isə vaxtı ilə Çeşməli deyək də, Çirkinlinin bir ayrılma hissəsi olan Həsən Uşağı kəndi deyirdilər ona. Həsən Uşağı, bax, bu dağdan sonradır. Həsən Uşağı kəndi deyirdilər, indi adı olub Həsənli kəndi. Təbiətin gözünün, könlünün deyir açıq vaxt, gözünün tox vaxtıdır, könlünün də xoş vaxtıdır. Gör, gül, çiçək, yaz, erkən yazdı. Aranda çiçəkdən əsər əlamət yoxdur. Maşallah, burada isə hələ gül fəslidir, gülə gəldi, yodur, yasəmən. Mən bir hörmətli tamaşaçılar, bir məqama diqqət çəkmək istəyirəm. Bax,
Bu çeşməlinin belə deyək də bu güvəndi, ondan sonra papaqçılar, məşəvəllər, ondan sonra qammazlı çökəyi. Fikir verirsiniz, bax onların hamısı bu dağlar meşə ilə örtülü olub. İnsan fəaliyyəti nəticəsində o meşələr qırılıb tər yollandan sonra o dağların yalnız suadağı qalıb. Suadaq qaya qalıb. İndi o da mühafizə olunduqca, artdıqca inşallah yenə meşələr gələr. Bura bir çox tarixi, bir kaloritli, axar-baxarı bir yerdir. Bu gün də dağ insanlarımız o tarlada necə deyirlər ki, belə işləyirlər, ruzusunu çıxardırlar. Yenə tarixi çirkinli ərazisindəyik. Bax, bura məşəvəllərdir. Arxamda isə, dediyim kimi, günök çirkindir. Və şahidlərin deməyinə görə, həmən bax, bu köyün o kirəmitləri qızaran, o kənd yerində, vaxtı ilə qazıntı iş aparanda, təzə bir məhlə salanda, ev dikəndə çox nəhəng qəbirlər çıxıb. Qəbirlər, özü də daş qutu qəbirlər və burada da bu qəbirlərin də iki növü olub. Biri tamamilə dörd tərəfi də daş, biri isə üç tərəfi daş və altı necə deyərlər, o torpaq olan qəbirlər. Çox güman ki, bu daş qutu qəbirlər, bunun tarixi çox qədimdir. O üç tərəfi daş olub, bir tərəfi torpaq olan isə, yəqin ki, bu İslama qədər ki, İslama yaxınlaşan və İslam qəbul olunan sonraki dövrün qəbirlərdir və şahidlərin deməyinə görə də oradan çıxan sümüklər, az qala bir oma sümüyü, indiki insanların az qala bəzən deyirdilər onu qurşağı qədər, az qala deyir, bax belə sinəsinə qədər çox nəhəng, iri cüssəli, şaqqalı adamlar olub və bizim adamlarda həmən o iri bir, necə deyərlər ki, nəhəng bir gövdəni, iri şaqqalı adamı təsvir eləyəndə deyirdilər ki, elə bil buğusdur.
Buğuzdur, Buğuz salacasıdır. Buğuz da, Buğaş da, bu da Dədə Qorqudumuzdan, Dədə Qorqudumuzdan bağlı olan toponimlərdən biridir, adlardan biridir. Tarixi o Çeşməli Çirkinli, daha doğrusu Çirkinli kəndinin, o da Çirkinli kəndi buradadır. Onun vaxtı ilə tərkibində idi bu Həsənli, qədim adı da Həsən uşağıdır. İndi də Həsənli İnzibati Ərazi Dairəsi kimi fəaliyyət göstərir. Bir arxaik bir dairəsindəyik və burada da babalarımızın o qəhrəmanlıq tarixinin, mübarizəsinin bariz nümunələri olan qalaçalardır. Qalaçalar var. Səfərimiz o qalaçanın biridir. Mən yol üstü bizim Rauf qardaşımızdan xahiş elədim ki, bircə ansa da mən bir hörmətli tamaşaçılarımıza başa salım. Bəzən verilişlərimizdə Şeyh Tökən adı çəkmişik. Bax, Şeyh Tökən budur. Hələ bunun, necə deyirlər, qönçə vaxtıdır. Bu da nənələrimizin, babalarımızın, o xalqımızın o təbii nemətlərdən bəhrələnərək o çay dəmlədiyi çay çiçəkləri deyək də, çay çiçəklərindən biridir. Bax, Şeyh Tökən budur. Şeyh Tökən budur. Bu da qaymaq çiçəyi. Bax, qaymaq çiçəyi. Bu da bizim əvəlik. Bu kadr arxasında qalan əməkdaşlarımızı da həmişə təqdim edirəm. Bu Rauf Alakollu da, Alakollu qardaşımız. Bax, buraya nazik dərə. Buna nazik dərə deyirlər. Bu nazik dərənin yuxarısında isə qədim bir qalaçamız var. Tarixi, indi demirəmmi, Çirkinlinin ki, o Məşəvəllər tirəsinə də yerləşdiyinə görə, bu tirədə yerləşdiyinə görə Məşəvəllər qalaçası deyirlər. Gedək oraya. Gəlin. Bu qalaçamıza qalxmaqdayıq. Burada bir, ümumiyyətlə bizim babalarımız bu qalaları, qalaçaları çox sıldırım, əl çatmaz, ümid etməz yerlərdə tikiblər ki, təbii heç olmasa üç tərəfdən, imkan olan yerdə dörd tərəfdən bu səddlərdən əhatələnsin və dağların başında yüksəklikdə olub ki, və bu qalalar təkcə görkəzmə, tikili məqsədinlə inşa olunmuyub. Bu, babalarımızın mübarizə tarixidir, mərdlik simvoludur, şərəf tariximizdir və bu, onu göstərir ki, Azərbaycanın dövlətçilik ənənələrdə minilliklərdə qovuşur. O təsadüfü deyil, bugün Tovuz ərazisində bizim şəhər mədəniyyətimizin az qala 8 min ilə, nəinki az qala, bu təsdiq olunmuş dünyanın adı bəlli elm mərkəzləri tərəfindən, dünyanın ən ünlü mərkəzləri tərəfindən təsdiq olunub. Bəli, yolumuz bu Məşəvəllərdəki Həsənli İnzibati Ərazi Dairəsinin Məşəvəllər. Mən özümü saxlaya bilmirəm bu yazın erkən çağında bu kək otu, ax, dağların nə oluydu mən? Dəfələrlə təkrarlayıram ki, bu hörmətli tamaşaçılarımıza bu aparatların iqtidarı olaydı ki, bu ətri də çatdıra biləydi. Yolumuza davam edək, ya Allah.
Bəli. Qalaçamıza yaxınlaşmaqdayıq. Buranın çox gözəl qeyri-adi mənzərəsi var. Bax, Şah dağıdır. O qarı, o dərələrində, qaranlıq dərələrində görünən o qarın buludunun üstünə də gün düşür. Bəri tərəfdə buludlar sıxınaşıb, orada isə Şah dağımızın üstünə gün düşüb. Şah dağ silsiləsi, bu an o qara buludların altında da yenə Şah dağımız görünür. Ondan bəri, məsələ, bu torpağın mən dayanıb burada qabartmaq istədiyim bir məqam var. Bax, o əkinlər olan yerə, əkinlər olan yerə topaşan deyirlər. Topaşan deyirlər. Ondan bu yana belə bir gəzdək kimi olan iki dənə əkin olan yerə oraya səngər deyirlər. Bu vaxtı ilə həmi 1905-ci ildə, həmi 18-ci ildə erməni-müsəlman davaları zamanı topaşan topu buradan qoyublar. Həmən Qandallar Aslan kişinin topunu və bu icmanın köməyi ilə bu yeri cəmaat silahlanmışdı. Ondan sonra o biri dağ Taya dağıdır. Bundan sonraki, bax, bu biri əkinlər olan yer, buraya Çıraqqulu dağı deyirlər. Bundan, bax, bu dağ isə Müsəllə dağıdır. Müsəllə dağıdır. Müsəllə dağının da başında ocaq yeri deyirlər. Ocaq elə belə, yəni yandırmaq ocağı yox, müqəddəs məkan anlamına gəlir. Və Çeşməlinin tarixi çirkinlinin evləri, o üstü kirəmitli evləri, vaxtı ilə meşi ilə örtülü olan, bugün isə yalnız suadağı qalan o günöy tərəf, günöy çirkinin evləri görünməkdədir. O yalın o tərəfində, o terraslardan o tərəfdə isə şamlıqdır. Şamlıq, qərbli o ağaçlar odur görünür. Yalın bəri tərəfində ağaç yoxdur. O biri tərəfində isə təkəm seyirək o yalın düz zirvəsində ağaçlar görünür. O biri tərəfdə isə lazılardır. İnşallah lazılara səfər eləyərik. Biz qalaçamıza yaxınlaşmaqdayıq. Qalaçanın budur, daşları görünür. Zaman-zaman bu istilaçılar bu qalaçalarımızı, bu qəhrəmanlıq simvolu olan bu yerlərimizi uçurublar, dağıdıblar, bu daşlardan hellədiblər. Məsələ, bax, bu da adi görünür. Bax, bu birinci səddi, o qalaya çatmamış, odur. Hamısı mərtəbə-mərtəbədir, bax, hörmətli operator. Bax, aşağıda durduğumuz odur, bax, dairəvi, odur, bax, birinci yastana. Bu, ikinci yastana, o birinci qaradaş olan, ikinci yastana bu. Əldən düzəldilmiş. Üçüncü bu böyük daş olan yer. Dördüncü yastana bu. Yastana deyəndə bunlar hamısı hörüklərdir. Bax, hörük daşları, üst hörüklər uçurulub gedib. Ancaq bu bünövrə deyək də xım hissəsi qalır və qalaçamızın o daşları aydınca görünür. Aydınca görünür. Hə, gedək qalaçıya çıxaq. Hörmətli tamaşaçılar, mən bir etiraf eləməliyəm də indi bu keçmiş gələcək olaraq bu işə başlayanda biz hesab eləyirdik ki, Tozda üç əsas qala olub və sonra da mən sər hesab eləyəndə gördüm ki, bu bir 14 qalaçamız və qalalarımız var. Bu çəkiliş əsnasında 3 yeni qala və qalaça müəyyənləşdirdim mən. Bax, bu növbəti 15 qala idi. Bu 16-cı qalanın mən daşlarına əlimi vururam. Allah sizə rəhmət eləsin, ay bu qalaları quranlar. Bu qalalar torpağı vətən eləyən ölməz itməz abidələrdir. Bax, istilaçı, bu torpaqda marağı olan qüvvələr, açıq etiraf eləmək lazımdır. Rəsmən 1828-ci ildəki Azərbaycan Rusiyanın tərkibinə keçdi. İlhaq olundu daha doğrusu. O xalqın o qəhrəmanlıq simvollarını, o mübarizə tarixini
ölməz itməz şəkildə yaşadan bu abidələri də məkirli şəkildə kökünü kəsməyə çalışdılar, yıxmağa çalışdılar, elə yer üzündən silmək taktikasını seçdilər. Dövlət səviyyəsində ancaq nail ola bilmədilər. Nail ola bilmədilər. Bax necə ki bizim Həsənlinin o Məşədivəllər kəndi ərazisindəki bu qalaçamız kimi və o aydınca görünür. Bax hamısı kəlafa yerləri, yaruslar, od qalamaq üçün oddan xəbərləşməyə xidmət edən bax bu məsələ bax o odur. Hər şeyin zaman, hər şeyin izini silib aparır, mən arxadan çəkmə. Yalnız Hə, yox, çatdana sən çatmalısan. Hə, mənə daldan çəkmə. Daldan çəkmə, xoşum gəlmir. Hə, bəli. Yalnız, zaman hər şeyin kökünü silir, aparır. Yalnız o yandırılan od, o qovrulmuş ocaq daşları heç zaman orada hiss, o qovrulmuş izlər zamanın izlərini silmək mümkün deyil. Vaxtı ilə qatran yandırılan, od yandırılan Bax, bu ocaq daşlarımız da, bu da xəbərləşməyə xidmət eləyib. Həmi düşmənin hücumunla əlaqədar, həmi də eldə, eladda o xeyir işlərə, belə mübarəkdarlığa, bir el şənliyinə toplaşmaq üçün də bu od yandırmaqdan istifadə olunur. Bəli, bu tarixi qalaçadayıq. Mən açıq etiraf eləyim. İndiyə qədər gördüyüm, qalaçalardan ən böyüyüdür. Bunun ərazisi təxminən indi belə deyək də, elmi dildən buna 0,20, 0,2 hektar deyirlər. El arasında deyilə 20 sot deyək də, 20 sot. Təxminən 2000 kvadrat metrdir bunun ərazisi. Çox böyük qaladır, çox böyük qalaçadır. Bu da onu göstərir ki, burada gür yaşayış olub, böyük məskənlər olub. Dediyimiz kimi burada küp qəbirlər, daş qutu qəbirləri müxtəlif insan fəaliyyəti nəticəsində həmməşə rast gəliblər. Bax, bu qalanın o divar qalıqlarıdır. Üst hissələri tökülüb, aparılıb, dağıdılıb. Ancaq bunun him hissəsi və iç divar deyək də, iç divar qalmaqdadır. Və yarısı, bəyək o saydıq orada 6-7 yarısı saydıq. Bax, əsas yarısı, əsas sığınacaq yeri, qoşun bölməsinin hərəkəti, müdafiəçilərin mövqə tutması üçün bax, geniş, az qala göz hesabı deyim də, eyni, bax, belə bir 2, 3, 4, 5, 6 metr. Yunanistanda və bizim Qafqazda, xüsusən Azərbaycanda rast gəlinir və ehtimallara görə, ona görə ki, o daşların götürülməsinə hər hansı bir canlının, insanın gücü xaricində də o daşları qaldırıb ondan hörüklər hörmək. Ona görə də deyirdilər ki, bunu təpəgözlər, elə bizim el dilində desək, təpəgözlər inşa eləyib, siklop, mifik varlıqlar inşa eləyib və Dağlarda bəzi alimlər də, bu da Rus, onlar həm də alim olmaqla yanaşı siyasət alimləri idi, siyasət qurbanları idi. Onlar bu bizim bu qəhrəmanlıq simvolu olan qalalarımıza, necə deyim, adiləşdirmək, gözdən salmaq, onun tarixi əhəmiyyətini azaltmaq məqsədində deyirdilər ki, güya ki, burada bunlar... Daş ağıllardır, güya heyvanı mühafizə eləmək üçün, oğrudan, çapolçudan, nə bilim nədən qorumaq üçün, nə eləmək üçün. Çox gözəldir, bax, qaymaq çiçəyi, yenə də kəhli otu, daş yarpızı, bəli. Onun əhəmiyyətini azaltmaq üçün deyirdilər ki, güya ki, bunlar daş ağıllardır, bunlar qalalar olmayıb, heyvanları saxlamaq üçün istifadə olunan, Nə bilim, nələr olub, bu buraxma boş bir uydurmadan başqa və diletant yanaşmadan başqa bir şeydir. Baba, bu tana hörüklər, baba, deyir ki, gör, kör gör,
Bax, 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 bax hörüklər. Bax, bax, hamısı dairəvi. Dairəvi təxminən bir göz hesabı deyirəm bir 20 sot, 25 sot. Çox böyük, nəhəng bir dairəvi qaladır, qalaçadır. Yerli adamlar buna qalaça deyir. Bəli, indi qalaçadır da, indi təbii şəraitə uyğun. Burada götürülüb ki, lazımı hazırlıq olandan sonra, qatıranı olandan sonra bir qoşunu kiçik bir bölmə, kiçik bir bölük saxlayasıydı. Saxlayasıydı. Hamısı qüdrətdən səngəridir də bizim dağlar. Bizim dağlar qüdrətdən səngərli dağlardır. Qalalı dağlarımızdır. Bax, bu tana indi odur, bax. O da elə qüdrətdən səngərli. Buna indi Doşun Təpəsi deyirlər. Buna indi əslində təpə, düzdür, böyük dağlarımıza baxanda təpə deyirlər. Ancaq harası bunun təpədir? Ən belə vüqarlı dağlarımızdan biridir. Doşun Təpəsi. İndi Doşun Təpəsinin başı da maşallah odur. Bax, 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 qüdrətdən səngərli bir qalaçadır ki, qalaçadır ki, durub orada da kətli qardaşımız, kəndli qardaşımız, hamımızı yedirdən bəsləyən o qardaşımız heyvan otarır, qoyun bəsləyir. Və babalarımız nə yaxşı ki, qoyun bəsləyib, nə yaxşı ki, var saxlayıb. Var saxlayan, bu heyvan bəsləyən insanın ürəyi həməşə humanizm duyğularıyla dolu olur. Vahis işlər də məşhur olmuyor. Yoxsa dünyasında, bax bu 21-ci əsrdə buralarda bir cür o babalarımız, İraq onların ruhundan bir cür işlər də məşhur olası olsaydı, heç bu o zəlzələdən, vəlvələdən, bu çətin iqlim şəraitində buralarda heç bərqərar olub biz nəsillər burada yaşaya bilməzdik. Ona görə də ürəkdən bizim bu Müsəlla dağının həndəvərində, bu ocaq yerinin, ocağın həndəvərində sid ürəkdən deyirəm ki, Allah sizə rəhmət eləsin, ay babalar, ay torpaq qoyub gedənlər, o torpaq, gözəl torpaqlar qoydunuz, bizə gözəl vətən qoydunuz və çox şükürlər ki, bizim insanlar da, bizim bu dağ zonasının insanları da bu çətin şəraitdə, açıq demək lazımdır, o Azərbaycanda marağı olan qüvvələr ki, sınağa çəkdilər bizim bu insanları, ölüm təhlükəsi qarşısında qaldı. Məkirli planlar qurdular, xain planlar qurdular ki, adamlar bu torpaqları tərk eləyib, boşaldıb geçsinlər. Ancaq bizim bu insanlar, bizim bu mərd dağ cəmaatının, dağ vüqarlı insanları bu babalarından qalan bu torpaqları heç vaxt tərk eləmədilər və həməşə də düşmən gözü soğultdular. Düşmən gözü soğultdular və göstərdilər ki, torpaq bax belə qorunar. O da yenə dediyim kimi o qarı bizim Şah dağımız Dədə Ələsgərin vəsf elədiyi Şah dağı onun üzü bəri baxan, bizə baxan tərəfi bizdədir. Ondan o biri tərəfdə isə indi Ermənistanda qalan o Göyçə mahalının Basarkeçərin kətləridir. Göyçənin kətləri sıralanır. O tərəfdə isə bizim o tarixi Göyçə gölümüz, Göyçə gölümüz dalğalanır. Bəli, bu da gözəl vətənimizin ən dilbər guşələrindən biri olan o Həsənlinin, indi Həsənli dağıdır. Tarixən bunu hələ ötən əsrin 30-cu illərinə qədər Həsən uşağı yazırdılar, Həsən uşağı deyirdilər. İndi adını Azərbaycanın inzibati ərazi bölgüsündə Həsənli kimi qeydiyyata düşdü, qeydiyyata alındı və buradakı insanlar da həməşə öz təpərinlə, dəyanətinlə, cəsarətinlə, vüqarınla hamıya nümunə olub, başqalarına nümunə olub və göstəriblər ki, gəlmiş keçmiş unudulası deyil, heç nə yaddan çıxası deyil. Bax, bu qalaçamızın, o dairəvi qalaçanın o daşları görünür, hər biri baba görünür. Buradan yəqin indi operator qardaşımız aşağıdan götürər və o güc çatanları eləyiblər. Bunları isə bu güc yetənməyən o daşları, qalaçanın o nəhəng daşları babaların, indiki şahidlərin dediyinə görə, onların da babalarından, babalarının dediyinə görə
Bax, belə hamısı belə nəhəng daşlardan olub. Ona görə tarixən dediyimiz kimi siklop tikililər deyirlər. Yəni ki, mifik varlıqların, o təpəgözlərin işdiyi bir və hörmətli tamaşaçılar, bu birdən-birə ağlıma gəldi. Düzdür, o rus alimlərini qınayırıq. Bizim yaddaş kitabımız olan Kitab Dədə Qorqudda ki, Təpəgöz ağıl düzəltmişdi, daşlardan ağıl düzəltmişdi və qoyunlarını da salmışdı, malı da orada salmışdı. Oradakı bir-bir tutub yiyirdi, köhlüyünü yoxluyurdu, ondan insanları da boğaş gelin dəsini də oraya salmışdı ki, qoy hələ arıqdılar, kökəlsinlər, neynəsinlər. Həmən o yadıma düşür ki, o təpəgözlər, orada da bir kodlaşmış şəkildə işarə var ki, həmən o qalaçalar da, o mifik varlıqlar, o təpəgöz tikmişdi və buğaş da onun ağlında olan o qoyunun birini ki, öldürür, onun dərisini belinə sarıb, qoyuna qarışıb gedir və sonra da ki, o nizi ilə, o kösövdən onun gözünü tökür. Bəlkə də bu, indi o alimlərin, necə deyərlər ki, deyirlər ki, bu dağlardakı olan o siklop tikililərin bəziləri ağıl tipli. Yəni ki, bu əsasən də bizim yaylaqlarda olub. Məsələ, Şah dağında, Murğuz dağında, Qoşqar dağında, yəni burada insanlar daimi yaşamayıblar. Onların mal heyvanınla o yaylaq səfasını sürməsi bir təxminən belə deyək də, kobud hesabına götürsək, 3 ay çəkir. Heç 3 ay çəkməyib. O birdən-birə ki, dağların boranı, qarı başlayanda o qədər insan orada daimi yaşaya bilməzdi. O da adamın ağlı kəsir ki, ağıl tipli. Yəni ki, ağıl deyirəm, indi tamaşaçılara aydın olsun deyin. O, necə deyim, malqaranın və qoyunların o kərəskə deyək də, kərəskədə, nə bilim, o açıq şəraitdə dağılmaması üçün elə bil ki, üstü açıq tövlə kimi də, buna dədə-baba ağıl deyirlər də, buna ağılı təzlərindən ayrına ifadə eləyəsi idi, xalxal deyək də, bəzən də xalxal deyirlər, bu xalxal ayrı şeydir, ağıl ayrı şeydir, nəysə. Bu qalaçı ilə yanaşı həmən bizim bu indiki çeşməlinin, tarixi güvəndiyin üstündəki güvəndik qalaçası. Bax, o terraslar düşən yer, vaxtı ilə ki, orada rəhmətli Həmid Quliyevin vaxtında orada çalışırdılar ki, meşə salsınlar, ona görə orada terras yaratdılar. O da sonra da baxımsızlıq ucundan tərkərkilik dövründə, hakimiyyətsizlik dövründə onlar da tərk oldu, getdi. Orada da bir qalaça var. Ona elə çirkinli qalaçası da demək olar. Və bu qalaçadakılar da bir-birindən xəbərləşmə, oddan xəbərləşmə ilə bir tüslü gələndə, məsəl üçün, belə deyək, düşmən hücumunu işarə eləyirdi. İki məsələ, od olanda ya şənliyi şadlığa çağırırdı, nəysə. Ondan o tərəfdə isə bizim müqəddəs, elə əlimizi də çox belə pak hisslərdən uzadırıq. O biri müqəddəs Haça qayamız, o düzdür, orada bu saat duman, çən, tiskin. Ondan isə o aşağıda o sarı talanın o kəndləri, Dumdar, Yoğunbulaq, ondan sonra Çoban Sıxınaq və digər kəndləri sıralanır. Bax, bu da bir daha bu tarixi tozumuzun ucqarındakı bu tarixi məkanımıza ayaq bastıq ki, möhtərəm tamaşaçılarımıza yurdumuzun axarını, baxarını göstərə bilək. Aranda çiçək mövsümü başa çatıb, hələ burada meyvə yeni çiçəkləyir. Ancaq dağ adamlarımız çox qoçaq adamlardır. Aranda hələ kartof bəsi yerdə heç üzə daranmayıb. Maşallah, burada kartofun divini doldururlar. Bu da o Allah Taalanın, o babaların bəxş elədiyi, Allah Taalanımızın, Allah böyük yaradanın bəxş elədiyi, bizi yedirdən torpağın da hər qarşının qədrini belə
hər qarışın qədrini bilir və torpaqdan da möhkəm yapışır. Torpaq deyir ki, əz məni, əzdiyim səni. Əz məni, əzdiyim səni. İndi, maşallah, indi görürsən, bax, uşaq, böyük, hamısı o həyətiyanı sahələrində, pay torpaqlarında, o da dağların o döşündə, bizim o Çıraqqulu dağının döşündə o da bir ailə yaxcana öz tarlasında, öz pay torpağında işləyir və dədələrimiz deyirdi, rəhmətli Xəstə Qasım deyirdi ki, payınma, qohunman, dostdan, qardaşdan, zəhmət çəksən, su çıxardaşdan. Hər şeyin başı zəhmətdir. Hər şeyin başı, necə deyim, halal zəhmət. Halal zəhmətdən dünyada böyük, bundan, necə deyim, dəyər yoxdur. Minnətli çörək yeməkdənsə, elə minnətsiz öz kasıbçılığın deyək də, öz zindəganlığın hər şeyə dəyər. Bəli. Gözəl, çox gözəl. Bu qalay ey bizim qalay, həmişə ey bizim qalay, tikmədim ey özüm qalayam, tikmişəm ey izim qalay. Tikmişəm ey izim qalay. Thank you.